Ümumdünya Turizm Təşkilatının statistikasına görə hər il dünya üzrə turistlərin təxminən 30%-i qış aylarında dincəlir. Elə ölkəmizdə də son illər qış turizmindən maraq xeyli artıb. Bunu nəzərə alaraq Qusar rayonunda da turizm infrastrukturunun formalaşdırılması istiqamətində mühüm işlər görülür. İstirahət mərkəzimiz qış mövsümünə tam hazırdır. Eyni vaxtda 100-dən artıq turistə xidmət göstərə bilərik. VIP otağımız da var, belə standart otağımız da var. Qiymət fərqi olduğundan ona baxmayaraq personal tərəfindən müştərilərimizə eyni xidmət göstərilir. Bazarlarda bəzi məhsullarda artım olub, biz ona baxmayaraq menüdə artım eləməmişik, qiymətlər öz yerində qalıb. Adi günlərlə müqayisədə həftə sonları, xüsusilə bayram günlərində Qusara gələnlərin sayı daha da artır. Bu isə səbəbsiz deyil. Xarici ölkələrə getməyə dəyməz, mən belə başa düşürəm. Gedib orada da artıq xətt seçməyə ehtiyac yoxdur, çünki hər şey var bizdə. Yəni elə Qusaranın özünü götürəndə, elə yeməklərə baxanda çıxan özüdür, kebablarıdır, başqa yeməklərdir, hər şey də var, hər şey də yaxşıdır. Gözəl təbiət, müasir infrastruktur və dadlı təamlar Qusara gələn hər bir turistin istirahəti ürəyincədir. Masa xidməti və personalın peşəkarlığı isə bu işə rəng qatır. Lakin əfsuslar olsun ki, bu istiqamətdə hələ də çatışmazlıqlar var. Sezon yaxınlaşır, görürsünüz, bizə işçimiz azdır, biz işçilərlə müqavilə alır, yaradırıq və onların işləri bizi qane etmir. Biz məcburuq onlara qısa müddətdə nəyisə örgədək və yaxud da yaxşı bilən ofisantların yanında onları köməkçi kimi qoyaq ki, onlar bu işi axıra çatdıra bilsinlər. Bu da çox vaxt turistlərin narazılığına səbəb olur. Yəni elə bir səhvlər olur ki, biz onun vaxtında aradan qaldıra bilmirik. Bu kimi problemləri aradan qaldırmaq üçün bölgələrdə vaxtaşırı təlimlər keçirilir. Təlimlərdə dinləyicilərə müştərilərlə ünsiyyət, menyunun təqdimatı, müştəri etirazlarının qarşılanması və s. mövzular barədə bilgilər verilir. 12 moduldan ibarət keçirilən təlimlərdə turizm mütəxəssisləri də yanaşı regionda turizm sahəsində təhsil olan peşə məktəbinin deyək ki, müxtəlif tələbələri və bu sahədə tədris olan tələbələr cəlb olundu, sertifikatlaşdırıldı. Məqsəd insan kapitalının, insan faktorunun daha da deyək ki, bilikli, bacarıqlı və bacarıqların artması yönündədir. Qeyd edək ki, Qusarda qış mövsümündə fəaliyyət göstərən 20-dən artıq müasir turizm obyekti var. Elnur Teymurov, Elçin Qurbanov, Samir Oruç, Xəbərlər.